şey olsun. Bir haftadan sonra yine biz buradayız. Abi öyle bir dostlarımız bilmiyor biz bir haftadan sonra yine biz buradayız. Hanım, ürəyimdə o qədər sözlər və açıb, həyəcandan hamısını unutmuşam. Ayfə, mən unutmamışam. Buyurdan bizə baxan dostlarımı çox istəyirəm. Ayfə, gəl Rəqsanə surətinə baxaq. Xanım, Rəqsanə canıb torpaqlarına səhət edib. Baxaq! Avstraliya tək bir qitədə əhatə edən dövlətdir. Onu axtar tapmaq Avropa səyyahlar üçün heç də asan olmayıb. Avstraliyanın kimin kəşf etməsi hələ məlum deyil. Çinlilər, Hollandlar, Portugaliya, hətta Misirlər bunu öz adlarına çıxırlar. Əziz dostlar, maraqlısı budur ki, İngiltərədən Avstraliyaya cəmi 140 min cinayətkar göndərilib. Avstraliyada dolaşıq o qədər ağır olub və yarpaqlarla qidalanır. Və danışıq dilləri fərqli olan insanlar yaşayır. Doğrudur. Bunu başa düşmək üçün Avropa səyyahlarına 200 min il vaxt lazım olur. Hazırda Avstraliya aborigenləri qitənin 3%-dən də az hissəsini təşkil edir. Avstraliya himninin nəqarətində də çiçəklənən İ Avstraliya söylənir. Beləcə, əziz dostlar, naməlum cənub torpaq haqqında bu qədər. Hələlik! Xanım, yadına düşür, biz hələ balaca olanda valideynlərimiz bizə nağıl söyləyirdi. Ayvə, nağıl danışmaq istəyirsən? Yox, xanım, Cüneyin nağıllar haqqında bizə məlumat verəcək. Əziz valideynlə ekrana yaxın əyləşin. Biri var idi, biri yox idi. Çoxlu şirin balacalar var idi. Həmin balacalar nağılları çox sevərdilər və valideynləri onlara hər gün nağıl danışardı. Maraqlıdır, bəs valideynləri bilirdi ki, nağıl kitablarının uşaqlara təsiri necədir? Əziz dostlarım, bugün bu haqda danışacağıq. Oxuyan, nağılların təsiri ilə böyüyən uşağın söz ehtiyatı zəngin, nitqi isə rəngarəng olur. Lakin uşaqlarla ünsiyyətdə olduqda onların çox az nağıl bildiklərini müşahidə edə bilərik. Nənə-baba yanında böyüyən balacalardan fərqli olaraq, gənc ailədə böyüyən az yaşlılarda nağıla bir o qədər də maraq olur. Bunun səbəbkarı da valideynlərdir. Onlar çox vaxt bu məsələyə ciddi yanaşmırlar. Unudulur ki, nağıllar uşaqların formalaşmasında mühüm rol oynayır. Amma hansı nağıllar? Ümumiyyətlə, valideynlər kitab seçim edərkən daha çox hansı amillərə diqqət yetirməlidirlər? Uşağa kitab alarkən onun yaşı nəzərə alınmalıdır. Hər uşaq yaşına uyğun kitablar oxumalıdır. Yeniyetməlik dövründə olanlar üçün yazılan əsərləri nisbətən yaşca ondan kiçik olanların oxuması məsləhət deyil. Böyüklər üçün yazılan əsərləri oxumaq onlarda erkən oyanmaya səbəb ola bilər. Bundan başqa, mütəxəssislər milli nağılların oxunmasını tövsiyə edirlər. Çünki bu nağıllarda humanizm, millilik əksini tapır. Salam, adın nədir? Lalədir, salam. Nağıl kitabları oxuyursan? Bəli, oxuyuram. Hansıları oxuyursan? Qırmızı papaq, Tıq-tıq xanım və sən. Bəs oxuduğun nağıllardan özünü hansı nağıl qəhrəmanına bənzədirsən? Tıq-tıq xanım, qırmızı papağa bənzədirəm. Çox sağ ol, Lalə. Salam. Salam. Balacanın adı nədir? Fidan. Balaca uşaqların nağıl kitabı seçərkən nəyə diqqət edirsən? Hə, bizim Fidanın ən çox sevdiyi Maşadır, Maşa və Ayədir. Ən çox ona baxır və Maşa və Ayənin kitablarını tapırıq, hansı orada rəhlənməlidir. Onun rəhli qarandaşları da var. Və o multifilmə baxdıqca rəhləri seçir oradan, həmən jurnallarda o şəkilləri, rəhləri hamısını bəziyir. Salam, necəsiniz? Çox sağ olun, necəsiniz? Balacaların adı nədir? Sofiya və Aylin. Hə, onlara yəqin ki, nağıl danışırsınız da. Bəli, bəli. Nağıl kitabları seçərkən nəyə diqqət edirsiniz? Nağıl kitabları əsasən çalışıram köhnə nağıl kitabları olsun. Şəkillərlə uşaqlara daha maraqlı olsun deyə. Nağıl kitablarında olan xoxan sözləri, polis gəl sözləri qorxuya səbəb olmaz ki? Yox, mən elə şeylərdən uşağı uzaq eləyirəm. Yəni, o uşağın psixologiyasına təsir göstərər. Ehtiyac çoxdur belə şeylər. Uşağa həmişə çox gözəl əhval ruhiyyəli şeylər demək lazımdır. Başa salmaq lazımdır, zəhləmək lazımdır ki, qoy uşağın beyni yaxşı inkişaf eləsin. Yox, elə nağıllar heç istifadə eləmirox biz. Yox.
Biz əsasən qoqaldı, nə bilim, belə nağıllar, köhnə nağıllar, qırmızı papaqdı, qoqaldı, özümüz eşitdiyimiz nağılları danışırıq. Xoxan əslində bir düşmən obrazıdır. Xoxan gəldi, qaç. Deməklə, balacalarda qorxaqlıq hissini yaradaraq, onları bu cür olmağa vadət edirik. Belə neqativ ifadələr mübarizə əzmini məhv edir. Uşağı qaçıb gizlənməyə sürükləyir. Belə qənaətə gəldim ki, milli nağıllar daha çox humanizm, cəsurluq, qəhrəmanlıq təbliğ edir. Və uşaqlar belə əsərlər oxusalar, daha yaxşı olar. Abi, gördün günü nağıl haqqında nə qısa məlumat verdi. Hə, xanım, göydən üç alma düşür, nağıl sona çatır. Ayıl, ayıl, indi dostlarımıza nəyi təqdim edəcəyik? Abi, gəl, Tunayın sürüzünə baxaq, izləyək. Salam, əziz dostlar. Mən həmişə görmüşəm ki, uşaqlar küçədə oynayırlar. Sizcə bu düzgündür? Bəs uşaqlar harada oynamalıdır? Parklarda, boş torpaq sahələrində, oyun sahələrində, məktəblərdə, bağçalarda oynaya bilərlər. Prospekt və çiçələrdə qətiyyən oynamayın. Hələlik. Xanım, tünayı yola saldıq, indi isə samanı qarşılayaq. Afer, mən bilməyəm samanı haqqında danışacaq. Xanım, baxaq, öyrənək. Salam dostlar, sizə xalq artisti xanəndə Zülfü adı Gözəlovun ailəsində dünyaya gəlmiş Vasif adı Gözəlov haqqında danışmaq istəyirəm. Bəstəkar ilk musiqi təhsilini piyano üzrə alıb. Daha sonra Azərbaycan Dövlət Konservatoriyasına daxil olub. Bir çox mahnıların müəllifidir. Bu gün təqdim edəcəyim mahnının musiqisi də məhz ona aiddir. Mahnı yol adlanır. Mahnının sözləri şair Ramiz Rövşənə məxsusdur. Onun ssenarisi əsasını çoxlu bədii və sənətli filmlər çəkilib. Böyüklərin sevimli şairi olan Ramiz Rövşən uşaqlar da yaddan çıxartmayıb. İndi də mahnını dinləyək, görüşərik. Bizim xəbərlər efirdədir. Salam, əziz dostlar. Bizim xəbərlər efirdədir. İlk xəbərimiz, balaca dostlarımızın maraqlı bir rəqsi var. Gəlin izləyək. Yerimizde fırlanak, eller elimizde.
qızımızın maraqlı bir videosu var. Gəlin birlikdə izləyək.
bizim xəbərlərdən bu qədər. Uşaqlıq saflığını itirməyən insana böyük insan deyirik. Sizinlə mən idim. Rüfət, Yaqubla sağ olun. Ay və indi isə kiçik əsbazlar vaxtıdır. Xanım, üzü dostlarımızla sağollaşmalıyıq. Dostlar, biz bu həftə sizə təqdim edə bilməyəcəyik, amma cənnətdə təqdim edəcəyik. Uşaqlar, məlumat yığıbsə, gəlib göstərəsiyik. Siz sağ, biz salamat. Əylənmək, öyrənmək istəyirsinizsə, balacalara baxın.